Şamaxıya işləməyə gedən gənc şəxs itkin düşüb. Apresinət edərək Bakunis TV-nin məlumatına görə Sabunçu rayon sakini Seydəli İsayev 14-cü polis bölməsinə ərizə ilə müraciət edərək oğlu 1997-ci il təvəllüdlü Pərviz İsayevin noyabrın 13-də Şamaxıya işləmək adı ilə evdən çıxdığı və itkin düşdüyünü bildirilib. Faktla bağlı araşdırma aparılır. Sabiq Daxili İşlər Naziri, Azərbaycan Xalq Hərəkatının sədri İskəndər Həmidov siyasətdən gedib. Bakunis TV bildirir ki, bu barədə İskəndər Həmidovun özü məlumat verib. O, bu barədə AXH-nin qərargahında son iclasının yekununda qərarını hərəkət üzvləri açıqlayıb, artıq yaşlanmışam və həkimlərin də məsləhəti ilə siyasətdən uzaqlaşmaqlı oldum. Bugün Bakının Nizami rayonunda qazın verilməsində fasilələr yaranacaq. Meksikada 6.3 bal gücündə zəlzələ olub, Bakunis TV-nin Ria Novosti istinadən xəbərinə görə zəlzələ Meksikanın Chiapas ştatında qeydə alınıb. İtki və dağıntılar barədə hələlik məlumat verilmir.